Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat nəticəsində saxta məlumatlar və sənədlər əsasında ayrı-ayrı vətəndaşları icazə.gov.az portalında qeydiyyatdan keçirməklə onlara qanunsul olaraq ölkə ərazisində xüsusi karantin postlarından sərbəst keçmələrinə şərait yaradan şəxslər saxlanılıbl. İlkin araşdırmalarla müəyyən edilib ki, vətəndaş Bayram Fəricov ümumi lükdə 974 nəfəri özünə məxsus fəaliyyət göstərməyən MMC-lərdə göyəşlədiklərinin qeyd edilərək həmin şəxsi qanuni olaraq icazə portalından qeydiyyatdan keçirib. Bu işdə Bayram Fəracova köməkli edən daha 2 nəfər də müəyyən edilərək polis idarəsinə gətirilib. Şəbəkə üzvləri xüsusi karantin rejiminin qaydalarını pozaraq sərbəst hərəkət etmək üçün onlara müraciət edən vətəndaşların hər birindən 50-150 manat almaqla onları saxta sənədlər əsasında icazə portalından qeydiyyatdan keçiriblər. Araşdırma zamanı qeydiyyatdan keçən şəxslərin heç birinin portalda göstərilən işlərlə məşğul olmadığı müəyyən edilib və onların icazələri müvafiq qaydada ləğv olunub. Qeyd edilən faktlarla bağlı müvafiq araşdırmalar və əməliyyat axtarış tədbirləri davam etdirilir.